3 aydır ki, fəaliyyətə başlayan Baku TV-nin ən böyük uğurlarından biri də işıqlandırdığı problemlərin çoxunun tez bir zamanda həllini tapmasıdır. Bir müddət əvvəl Xaçmazın Armudbadar kəndində sakinlərin Baku TV-yə müraciət etməsi kənddə olan zibillik probleminin həll olunması ilə nəticələndi. İnsanların uzun müddət əziyyət çəkdiyi, hətta kənd bələdiyyəsinin də xəbərsiz olduğu bu zibillik sujet yayınlanan qısa müddət sonra təmizləndi. Xəzər rayonu Şüvəlan qəsəbəsində yerləşən maşın qayırma zavodunun pansionatında yaşayan məcburi köçkünlər də Baku TV-yə müraciət edən sakinlər arasındaydı. Yaşayış üçün əlverişli şəraiti olan binada məskunlaşan sakinlər Baku TV problemi işıqlandırdıqdan sonra yeni mənzillərlə təmin olundular. Qaxın Əmircan kəndində isə sakinlər uzun müddət kəndə yeriş-gəliş üçün yolun çəkilməsini istəyirdilər. Baku TV burada da sakinlərin sözlərinin aidiyyəti qurumlara çatmasında əsas vasitəçi oldu. Kənd sakinlərin problemi cəmi 20 gün ərzində öz həllini tapdı. Bakının Heydər Əliyev prospektində uçmaq təhlükəsi ilə üz-üzə qalan hasar da məhz Baku TV-nin işıqlandırmağından sonra bərpa olundu. Hasarın gediş-gəliş üçün işlək səkinin kənarında olması piyadalar üçün əsl təhlükəyə çevrilmişdi. Baku TV bundan sonra da vətəndaşların yanında olmağa, problemlərini işıqlandırmağa davam edəcək.